Salam, hörmətli şagirdlər, xüsusilə də 6-cı siniflər üçün bu testi seçirəm, bir də abituriyentlərə faydalı ola bilər. Baxalım, uyğunluq pozulmuşdur, birinci sual. Mezolit dövrü oxu və kəma meydana gəlməsi doğrudur. Paleolit dövrü yığıcıl qoxçuluğu meydana gəlməsi doğrudur, atpolit dövründə. Neolit dövrü saxsı qabların hazırlanması, yeni daş dövründə bəli saxsı qabı hazırlanmağa başlayıb. Enoid dövrü metal emalının başlamasıdır. Doğrudur, mis əldə olunub, ona görə də metal sayılır. Tuz dövrü əkinçilik vərdişlərin meydana gəlməsi bu səhvdir. Ona görə də biz Y variantını götürürük. Çünki əkinçilik vərdişi meydana gəlib mezolit dövründə. 2. Uyğun olmayan bəndi müəyyən edin. Yəni düzgün olmayanı müəyyən edin. Azıq Qarabağda yerləşir, doğrudur. Qazma Naxçıvandadır. Zar Kəlbəzərdə. Buzeyr Derikdə, Qaraca, Qazaqda deyil, Mingəçevirdədir. Ona görə də doğru variantımız Mingəçevirdədir. 3-cü sual Neolit dövrünə aiddir. Neolit dövründə biz bilirik ki, deməli, əhalinin oturaq həyata keçməsi, bəli, Neolit dövrünə aiddir. Ona görə A variantı. Bəs B istimai məşq bölgüsü Tunz dövründə, Qəbilə üst paleolitdə, Şin şəhər orta Tunzda, Mis emalı Neolit dövründə. 4. Neolit dövrü toxuculuğun yaraması, saxsı qabların düzəldilməsi, ox və kaman mezolitdədir. Daşların cilalanması Neolitdədir, onda cavab B-ni götürürük. Tox əkinçiliyin yaranması mezolit. Mənimsəmə təsərrüfatının yaranması alt paleolit. Əkinçi malaqdan yaranması erkən tunç. 5-ci sual paleolit dövrünə aiddir. Burada Qobusda mezolitə aiddir. Baba Dərviş. Tunz dövrünə aiddir. Sərkərtəpə Tunza, Kültəpə Tunza, Azıq mağarası. Qazma mağarası Naxçıvanda yerləşir. Naxçıvanda 2. Üsvalit dövrü Azərbaycan üçün xarakterişdir. Ulu İcim Altıbalitdə, Ana Xaqanlıq Üsvalitdə, Qəbilə Üsvalitdə, Azıq Adam Altıbalit, Orta Palit, Ox və Kəman, Mezolit. Ona görə biz götürürük burada 2 və 3. 700 min bundan əvvəl Aydoza qızları tapılıb Azıq mağarasında. Paleolit mezolit dövrlərinə aid oxşar cəhət metaldan istifadə enolit dövründədir. Əmək alətlərinin daşdan hazırlanması bəli. Ox və kəman mezolitdədir, paleolitdə yox. İstimai əmək vəyisi tunzda, əkinçi isə təsərrüfat olması neolitdə. 10-cu sual. Azərbaycan paleolit dövrü insanların həyat tərzi öyrənilib, Azıq mağarasından tapılan materiallar əsasında. Ulu izmə aid deyil, daimi kollektivdir, ibtidai izmə quşun iki pilləsində meydana gəlib, ağıllı insan tərəfindən qurulub. Paleolitdə mövzu olub, qəbilə izməsi formasına davam edib, doğrudur, ağıllı insan tərəfindən qurulub, xeyir yox, bazarlı insan tərəfindən qurulub. Uyğun bəndi məhdini tağlar, qazma, bir də biz damcılı mağarasını götürə bilərik da insan düşərgələrini. Baba Dərviş Tunza, Sərkərtəpə Tunza, Üzərlik Təpə və Qobusta Mezolitə aiddir. Bizə paleolit düşərgəsini soruşduğuna görə A variantı. Azıxantropa aiddir. Tikili vərdişlər, sadə incəsənət, dulusçuluq xeyir neolitdə olub, sadə din ayinlər vəli ola bilər. Tox əkinçilik xeyir, metaldan istifadə xeyir. Biz götürə bilərik 1, 2 və 4-ü A variantı. Uyğunluq gözlənilib paleolit qədim daş dövrüdür B, mezolit orta daş dövrüdür C, neolit yeni daş dövrüdür D, enolit mis daş dövrüdür A. Deməli 4 A, 1 A B, B variantıdır 2 C, doğru variant B. Azərbaycan Azıq mağarası əsasında öyrənmiş dövrün müəyyən edin, Azıq mağarası paleolit dövrünü öyrənir. 16. Günəş təsvir qayır rəsimləri tapılıb, Qobustanda tapılıb. Azərbaycan ərazisində saxsı qabların istehsalı hansı dövrdə başlanıb, neolitdə.
68-ci ibtidai insanat içində sümüyü, təbii ki, tapıldığı Məmmədəli Hüseynov tərəfindən tapılıb. Məşhur arxeologumuz tərəfindən bu tapılıb, deməli. 60-cı ildə qazıntılar başlayıb, 68-ə Alçın üzümünü tapıblar. Təbii ki, Füzulidə Azıq mağarası əsasında ki. Yolu gözlənildi. Bu, Xəkəman mezolit, yəni C. Dulusçuluq neolitdə, yəni D. Xşəkinci meydan yurtunda B. Qəbilə İranı büsfolit A. Deməli, onda biz birə C-ni götmüşük. 1C, 2D, 3B, 4A, A variant. Uyğunluq pozulub. Azıq mağarası Kürəz mədəniyyəti dövrünə aiddir. Xeyr. Uyğunluq elə burada pozulub. Azıqda tapılmış alətlər çay daşından da doğrudur. Qobustan qayıt təsvirləri tapılıb. Qobustan da bəlli doğrudur. Neolit dövrünə toxtuluq meydan gəlib doğrudur. Ana xaqanlığı mezolit dövründə süqut edib. Uyğunluq pozulub. Azıq mağarası Kürəz mədəniyyəti dövrünə aiddir. Ana xaqanlığı mezolit dövründə süqut edib. Xeyr, bu tuz üzərindədir. Burada da pozulub. Onda iki variantda pozulub. Y variantı. Bir də A variantı. İki cavab götürmək olar burada. Azıq mağarası Kürəz mədəniyyəti dövrünə aid deyil. Erkən tuz üzərinə aiddir. Kürəz mədəniyyəti. 21. Yusufəli dövrü Azərbaycana aid deyil. Ana xaqanlığı qəbili aid, dağlı insana aiddir. Ulu Cuman meydana gəlməsi aid deyil. Çünki bu, alt bollitdir. Ulu Cuman dağılması bəli aiddir. Azərbaycan əhali saxsı qablar arzlanmış, daş əsləri cilamağı deşmə öyrənmişdir neolitdə. 354 minlə insanlar çənə sümüyü tapılıb asıqma arasında. İlk insan kollektivi körtəbə şəkli yaşayır, daimi deyildi. Təbii ki, Ulu Cumadır. Qobustan düşərcəsində yerləşdiyi ərazi Bakı yaxınlığında Qobustan 5-dir. 26. Uğunluq pozulub, səhv variantda. Mezolit oxvəkəmandı, neolit saxsı qabdı, üst valiyyətdə nəsli izma, yəni qəbilə izması, bu da doğrudur. Erkən Tunç xüşəkincə, enolit sosial bərbərsizlik yox, Tunçda sosial bərbərsizlik. Ona görə yeni götürük, sağ ki. Azərbaycanda mezolit dövrü əhalisinin yaşayış məşğuliyyəti öyrənilib, Qobustanda dedim. Qobustanda həkk olunmuş rəsimlərdə təsvir olunub ov, rəqs səhnələri, döyüş səhnələri, köç səhnələri. Həkk olunmuş rəsimlərdə təsvir olunur. Bir dəqiqə, suala bir də baxaq. Qurqan deyin. İnsan müxtəlif heyvanlar var, 4. Döyüş səhnələri var. 2-4 götürmək olar D variantı. Əslində burada rəqs, ov və rəqs səhnələri də var. Biri də götürmək olar. Onda 1-4 ilə variant. Daha doğrusu 1-4-ə götürək ilə Y variantı. 29. Neolit dövrü Azərbaycan üçün xarakterikdir. Saxsı qablar 1. Yığıcılıq meydan gəlib alt polit olmaz. Maldar Rakinsilə məşğul olması halinə vəl olurdular. 1-3 Əmək alətləri sümükdən daşdan doğrudur. 1-3-4 C variantı. İki əhər tunuzdadır, əmək bölgüsü tunuzdadır olmaz. Göstərilən aiddir, oturaq həyata keçirilər, müxtəlif sensorlar, daşların cırılanması, deşilməsi, neolit A variantı. 31. Neolit dövründə misdən əmək alətləri hazırlayıblar. 1. Mənimsəmə meydan gəlib alt palitdə olmaz. Yığıcılıq, oxçuluq yaranıb alt palitdə olmaz. Əkinçilik, toxa əkinçilik, bəli 1-4. Qəbilə izmasının yaranması üst palitdə də olmaz. Cavab 1-4. Kürəz mədəsizmin səziyyəvi deyil. Erkən tuz dövrüdür bu. Xış əkinçilik yaranıb, bəli yaranıb. Köç məlik məlilərə meydan gəlib. Ana xaqanlıq atanın avazanı doğrudur. Birinci istimai doğrudur. İlk dəfə metal danışırıq. Enolitdə olduğuna görə 7. Mezolit dövründə əhalisinin yaşayış məşğuliyyəti öyrəndiyi abidə Qobustan. Sərkərtəpə, Göytəpə, Nərgistəpə. Sərkərtəpə Qarabağdadır. Urmiyada Göytəpədir, Nərgistəpədə Xaçmaz. Daha doğrusu burada belə götürək. Deməli, Urmiyada Göytəpə, Xaçmazda Sərkərtəpə, Nərgistəpə, Qarabağ. Deməli, 3-C,
2'ye A, 1'e de B'ye B variant. Zar mağarası Cərbəzərdə yerləşir. 1. Növbəti 36. Deməli, zar mağarası Cəlbəzər, 1 C, qazma Naxçıvanda 2-yə D, Buzeyir Lirikdə 3 A, Tağlar Qarabağda 4-də də B. 1 C, 2-yə D, 3 A, 1 C, 2-yə D, 3 A, 4-də də B, B variant. Ünit 4-ün aiddir. Toxu əkinçil mövzu olması bəlli. Birinci istimaməş böyük Tunzda da olmaz. Köçmə maldarlığı meydana gəlməsi Tunzda da olmaz. 6-4-cü millə rahat edir. Bəli, doğrudur. 1-4. Qurban tipli Tunzda da olmaz. Buzeyir mağarası Lirikdədir. Lirikdə 3. Deməli, bu nədir? 3. Çoğu oynat C variantı. Qablan üstündə müxtəlif üsullar, naxışlar vurulurdu. Bu, təbii ki, Tunz dövründə vurulabilir. Sənətkarlığın başqa səs alərindən ayrılığı dövr, Tunz dövrüdür, orta Tunz, Y variantı. Qorlar olsun namazı. İnşallah faydalı olur.